Həkimdən bədbin proqnoz. Bu ay ölkəmizdə delta ştammı aşkarlana bilər. İyulun ortasına dək koronavirusun delta ştammı Azərbaycana gələ bilər. Oxu24.com xəbər verir ki, bunu AR24-ün gündən verilişinə açıqlamasında həkim Vüqar Cavadzadə deyib. O bildirib ki, bu ştam qonşu ölkələrdə də aşkarlandığı üçün Azərbaycana gəlmə ehtimalı yüksəkdir. Hesab edirəm ki, delta variantı bizim ölkəmizə də gələcək. Gürcüstan, Ukrayna, Rusiya və Türkiyədə aşkarlandığı halda təbii ki, bizim ölkəmizə də gəlib çıxa biləcək. Çünki artıq yayda və insanlar xarici ölkələrə səyahətlər edirlər. Belə olan halda isə deltanın gəlmə ehtimalı var.